Bəzən görürsən Allahdan kilaya və şikayət eləyən insanlar var. Günümüzdə bunun biz bariz nümunələrinin, şahidlərinin saysız, hesabsız qadınlı, kişili, cavanlı, qocalı hamı ruzigardan Allahdan giləylənir, şikayətlənir. Hərə bir şeyin giləyindədir, hərə bir şeyin şikayətindədir. Amma Allah Taala mübarək Yusuf suresinin 87-ci ayəsində buyurur ki, La tey'asu min ruhillah innehu la yey'asu min ruhillah illel qumul kafirin. Ey mənim peyğəmbərim, söylə insanlara ki, La tey'asu min ruhillah. Allahdan naümid olmayın, Allahdan ümidinizi kəsməyin. Çünki yalnız Allah'a inanmayan kafirlər, Allah'ı inkar edən qövümlər Allahdan məyus olar. Allah verərsə nimət, verməzsə hikmət olaraq biz bunu bu cür qəbul etməliyik. Nə çox şeylər biz onun bizə xeyir olduğunu düşərək israrla istəyirik, amma əsl həqiqətdə o bizim ziyanımıza, Allah onu bizə vermir. Bəzi bir çox şeylər bizim ziyanımıza olduğunu düşündüyümüz halda, amma o bizim xeyrimiz olduğu üçün Allah bizə onu verir.